Salam əziz izləyicilər, mən bugün vişnə mürəbbəsi hazırlayıram. Vişnə mürəbbəsi üçün mən 3 kg vişnə götürmüşəm və 3 kg yarım şəkər tozu üzərinə əlavə edib bişirəcəm. 3 kg yarım şəkər tozunu mən 3 kg vişnənin üzərinə əlavə elədim. Biraz gözlədikdən sonra 15-20 dəqiqə gözləyirəm. Sonra qazın lap aşağı odunda, vam odda qoyuram ki, su salsın. Suyunu buraxdıqdan sonra mən qazın xodunu artıracam ki, mürəbbəmiz bişsin. Artıq mürəbbəmiz su salıb, azacıq ləyənin kənarına tutub silkələyirik. Çünki qaşıqla qarışdırdıqda vişnələrin tumları çıxır və yaxşı görünmür. Tam suyunu salandan sonra qaşıqla astaca qarışdırırıq. Mürəbbə artıq qaynayır və onun üzərinə yığılmış bu köpükləri astaca belə yığırıq. Mürəbbə artıq bu şəkildə qatı qaynayırsa, gür qaynayırsa, demək ki, hazırdır. Onu yoxlamaq üçün isə bir boş qaba qoyuruq, biraz soyuduq, qatılığını yoxlayırıq. Mürəbbədən mən bir qaşıq boş qaba qoymuşdum və onu 5 dəqiqə kimi soyuddum və indi baxıram onun qatılığına. Bir qaşıqla və yaxud da əgər istəsəniz barmağınızla da bu şəkildə yoxlaya bilərsiniz. Görürsünüz, artıq yavaş-yavaş birləşir. Deməli, mürəbbənin qatılığı yaxşıdır. Mürəbbəmiz artıq hazırdır. Mürəbbənin üzərində balaca köpüklər var. Mən o köpükləri təmizləmək üçün ləyən hər iki tərəfindən tutub ortaya doğru silkələyirəm. Və görürsünüz, onlar ortaya doğru yığıldılar. Və mən onları balaca qaşıqla təmizləyəcəm. Balaca və yaxud da öz mürəbbə pişirdiyiniz qaşıqla da ola bilər. Bu formada yığıram. Mürəbbəm artıq hazırdır. Mən onu süfrəyə vermək üçün hazırlamışam. Buyurub siz də hazırlayıb nuş edə bilərsiniz. Nuş olsun.